Allah ya Allah, bir gel hem. İman aklı bunu, aklı ama bunu. Sadaka her şeyi. Dazlık basra şeyi, dazlık bu şeyi. Amin. Gündüzler güneşim, gece ayım sen. Kalbimi okşayan şirin payım sen. Sevgilim melek tek, güzel hanımsan. Sevdiğim etirli gülüm özümsen. Gündüzler güneşim, gece ayımsan. Şirin payımsan. Sevgilim melek tek, güzel hanımsan. Sevdiğim etirli gülüm özümsen.
ulilan shurun didagi qochun qallat teya chani tohrol laqzadan Altyazı M.K.
bakalım. Dedim bin tırıkları var mı?
Cemaat Mücradlı hoş geldi. Balkan Şarlık Sarayı. Bakhtiyar Vassu, Zahur Bitnay. Abiyetin Batçuk İnzirince, Musam Aysuk Kezbegeva, Hika Muzikantal, Hika Tamatayav, Asa İnca Zirince, Müzik Hika İstirhat, Sübaya Zirge Kısmat Hika Gerezzi, Ani Betsin Koyal, Musam Aysuk Dut Uşur Bişina, Betsiz Batçuk'un karşımı. Çok sağ olun, teşekkürümüzü bildiririk. Çok hürmetli Mehdiyevler, bugünleri böyle bir müteber, hem de geniş bir meclisi mene evale ettiğinize göre sizlerin her birinizin ünvanına öz adımdan sonsuz teşekkürler. Bəli, 28 noyabr 2022 il bu güzel günde, bu güzel tarihte bizler yeniden Balakən Şadlıq evindeyik. Her birimize çok belli. Bellidir ki Balakən rayonu Şerif kendi. Kende tanınan seçilen güzel ailelerden birinde. Bəxtiyar atamızın ocağında güzel toy çalınır. Oğlan evladı Zaur beyimizin ünvanına. Assalamu aleykum xriyaludu ki almak ki. Assalamu aleykum rostul cemaat. Mucradzıl bir daha salamlanmış uruşuna. Abersinin meclisu hikşarıl dışına. Добрый вечер, дорогие друзья, уважаемые гости, наших близких, родных. Приветствуем вас, желаем вам крепкого здоровья, счастья, благополучия и, конечно, приятного отдыха до конца вечера. Bu güzel istekle, bu güzel arzuyla her birinizi bir daha yüreğden salamlıyoruz, alkışlıyoruz. Her birinize hoş gelmişsiniz diyerek gözünüz aydın. Toyumuz mübarek olsun. Bellidir ki bu günleri doğrudan da sona kadar her birimize yüksek seviyede hizmet gösterecek geniş hem de büyük bir yaratıcı heyet burada. Önce güzel salamlarımızı, tebriklerimizi rayonumuzda tanınan, seçilen, en hürmetli, popüler ansamblardan biri olan Zirve Instrumental Ensemble'ın ünvanına. Bəli, uzun müddətdir ki musiqi dünyasında öz sözünü demiş, deyir və deyəcək və hal-hazırda ansambla rəhbərlik edən İlham müəllimi öncə ürəkdən salamlayırıq, alqışlayırıq. Və bu əziz axşamda məclis boyu hər birimizin qəlbində yol tapacaq qədər gözəl Azərbaycan, Türk, Rus xalq mahnılarını ərmağan edəcək. Sesiyle, senetiyle seçilen güzel senet dostumuz, Qabaqçölümüzün yetirmesi, Havva Hanım'ı yüreğden salamlayırıq, alkışlayırıq. Ve bu istek, bu arzu, bu tebrik, Avar Xalq Mahnılarının mahir ifaçısı her zaman olduğu kimi bu günleri de Məclis əhlinin böyük rəğbətini kazanmış popüler müğənni Maqa kardeşimizi salamlayırıq, hoş gelmesiniz deyirik. Doğrudan da her bir evde, her bir ocakta, toydan, düğünden, nişandan söhbət düşen zaman sadece valideynlerimiz fikirləşirlər ki, görəsən toyumuzu, nişanımızı arada keçirmək olar. Bu günleri hörmətli Mehdiyevlər, hörmətli valideynlerimiz heç də yanılmayıblar. Çok güzel bir mekana seçim ediblər. Balakən Şadlıq evinə. Baştan başa gözəl. Özelliğiyle seçilir, bambaşka görsənir. Ama bugünün özelliğini sabahları her birimize bir tarih edecek video stüdyasını bizler üreyden salamlayırıq, alkışlayırıq. Güzel salamlarımız, tebriklerimiz, hürmetli rejissorumuz Rantik Aydınoğlu'nun ünvanına. Ve onun komandasına, foto stüdyomuzun yaratıcı heyetine bir daha minnettarlığımızı, teşekkürümüzü bildiririk. Ve Balakən Şadlıq Evinin rehberliğine, emektaşlarına,
minnettarıq. Çox təşəkkürlər. Vax, zaman öz sözünü deyir. Gözəl bir vağzalı sədaları altında. Bəy gəlimizi məclisimizə dəvət edirik. Buyurun. Sinan Habib'den Rassas Hattabi. Oley oley.
Unik ana didarat atse kole Abi ambet sina girma arula Gome kaşa tekrar didayat içe Moderal, çiperal, veral, moderal Sayaka veral, moderal Çatı girunlo, moderal Sederal, veral, moderal Besin al vera su kanki besama Ver al çalu haydu koki berhinda Besin al vera su kanki besama Ver al çalu haydu koki berhinda Dibera sa işaray, direte sa ahrudey Muko çontun soygida, rata kahri zehejo Dibera sa işaray, direte sa ahrudey Muko çontun soygida, rata kahri zehejo Gəlin gözəl bazalı sədalar altında səbəbkarlarımızı yüksək kürsündə əyləşməyinə imkan yaradaq. Buyurun əyləşin. Məclis əhli, bu əziz axşamın səbəbkarları olan bəygəlimiz yüksək kürsündə yerini tutmaqla hər birimizə imkan yaradır ki, bu gözəl toy məclisimizə bütünlüklə başlayaq. Bir daha Mojor adından, öz adından, kollektiv adından, Beğunusi təbrik uğruşuna, Qazi Xalabümru Çorxu Səxyarzlanmış uğruşuna. Bir kəy həyatda həmişə xoşbaxt ediriqi. Qaldı ki, sonda bəygəlimizin ünvanına Bir gözəli ifa gəlsin deyirik. Sözü isə sənə dostlarımıza veririk. Buyurun, eşdirik sizə. Çox sağ olun, Musa müəllim. Həmişə belə gözəl toylarda, həmişə belə gözəl düğünlərdə görüşək deyirəm. Amin. Bir daha axşamınız xeyirli olsun, gözəl məclis əhli. Gözəl mənim qabaq çöllülərim. Hala kəndlərim, hamınızı bir daha salamlayıram. Hamınızı ayrı-ayrılıqda olaraq bağrıma basıram. Həmişə hamının həyatında subaylar üçün belə gözəl toylardan olsun deyirəm. Və gözəl bəylərimizə, zəur qardaşlar, gözəl xanımımıza, uzun ömür can sağlığı, Allah sizləri xoşbəxt eləsin deyirəm. Oğullu qızlı olasız deyirəm. Necə ki, bugün belə gözəlsiniz, elə ömrünüzün axırına qədər də belə gözəl qalın, şirin olun, biri-birinizə güzəşdə gedin. Və bir daha toyunuz mübarək olsun, ansamblımızdan. Toy, toy, həmişə toy olursun. Toy, toy, həmişə toy olursun. Toy, toy, həmişə toy olsun. Həmişə elimizdə toy olursun Ranti Qaydın oğlu, həmişə iş başında
sudan durur. Bu toy gününüz mübarek. Kalbinizde sevgi dolu, saadetli eşkin yolu. Kalbiniz sudan durur. Bu toy gününüz dostlarımıza bir daha minnettarlığımızı, teşekkürümüzü bildiririk. Di gedubuzu bəgal doğrudan da jığız qoy hürmətli Mehdiyevlər, hürmətli Valdens, Əmir Qudavi Zahmat Satunu, bir sınıf sosu Prabişnutunu, Nicrasıl İkal Bitnəy Haldu Dəvəturu ilə Rəcil Xik Şarıl Bişinə, Rəcil Umahlananı bir sınıf qoyla Allah Sımaturu ilə hər sözü xalab ömrü çırxı səxi götunu. Di qabitsi bəgal jığız qoy ikal Əgər ki, hanki, udul ki, halmaq ki, rədsiz iştirakı üçün batınə, bircə arzu bu ki, sona qədər necəd meclis və bircənsi iştirakı bu sıqal ki, bir kə ən sonda rədsiz bir sunbi doğrudan da Balakən Şadlıq evində yadda qalan saq bir sınıf sohbetin həyata keçirmişdir. Bu istəklə də, bu niyyətlə də hər birinizə bir daha nuş olsun deyirik. Amma baxırıq və görürük, bu günləri məclisimizdə kimlər yox, kimlər? Ailə üçün yaxın olan, əziz olan, doğma olan, o cümlədən uzaqdan gələn qonaqlarımız. Hər birinizə bir daha xoş gəlmişsiniz deyirik. Qonaqlarımıza isə qədəmləriniz Balakən Şadlıq evində mübarək olsun deyirik. Bu günləri bu gözəl məclisimizə xüsusi bir gözəllik, yaraşıq gətirən böyük bir kollektiv varsa, o da təzə qomlarımız. Hörmətli Hədisovları bizlər ürəkdən salamlayırıq, alqışlayırıq. Hər birinizə bir daha xoş gəlmişsiniz deyirik. Məclis boyu sizlərə də gözəl, şən, mənalı istirahət diləyirik. Minnətdarıq, minnətdarıq sizlərə.
Görünür meclisimizde büyüklerimiz, aksakallarımız, ağ birçeklerimiz, orta yaş nümayendeleri, hatta balacalarımız iştirak edirlər. Allah her birinizi korusun deyirik. Ama nedense meclislerde büyüklerimizi görende bizler valla çok sevinirik. Çünkü büyükler olan yerde hürmet de var, izzet de var, ruzi de var, bereket de var. Söhbet büyüklerimizden düşmüşken bizler isterdik ki bugünleri Zavru Bey'imizin büyüklerin ünvanına hoş arzularımızı, isteklerimizi, tebriklerimizi çattırak ve o cümleden aramızda olmayanları ise yad edek, yada salak. Söhbet elbette ki baba nenelerimizden gelir. Beygelimize üst tutarak demek istedim ki bugünleri sizler çok hoşbaxt. Hoşbaxtsınız ona göre ki ilk xeyir duasını baba nenelerimizden alırsınız. Ata tərəfdən Məhəmməd babanı, Şəfiqə nənəni ürəkdən salamlayırıq, alqışlayırıq. Ana tərəfdən Şirin babanı, Pirdas nənəni salamlayırıq, alqışlayırıq. Və dünyasını dəyişmiş Məhəmməd babanın ruhları şad olsun deyə bir daha yad edirik, yada salırıq. Pitmat nənəmizə isə dərin minnətdarlığımızı, təşəkkürümüzü bildiririk. Adı çəkilən hörmətli böyüklərimiz istərdik ki, böyük bir kollektiv şəklində rəqs meydanda olasız. Xeyr duanızla bizləri bütünlüklə məclis əhlini sevindirəsiz. Buyurun, eşidirik sizi. Deyirəm böyüklərimizə Allah qorusun, həmişə də var olasız. Gözəl bir gündür, mübarəkdir bu axşam. Nənə bir daha təbrik uğuruşuna. Hər birinizə bir daha axşamınız xeyir olsun deyirik. Ürəkdən salamlayırıq, alqışlayırıq böyüklərimizə. Can sağlığı diləyirik. Allah sizləri qorusun deyirik. Diyəq abici bəgəlcəyiz xoy. Sağ bir sınıb qobu, ruh xarıb qobu. Həmişə ruh xarırıq. Allah siyarabim, paşman ki bir çəqüqi, düşərliyi beygi. Nusu ki vox, mucur mahlanı belə deyək. Barkat ol beygi. İmanlı gəlinlərdən biri olsun. Və qaldı ki bir böyüklərimizi eşidək ki, görək böyüklərimiz bəygəlimizə baxaraq nə arzular. Buyurun. Sağ ol, dirvaz. Xoşbəxtdir beygi. Allah aspaşman ki, bu çavu hamışı o xarı beygi. Buyurun, eşidirik sizi. Çox sağ olun. Təşəkkürümüzü bildirir. Böyüklərimizin ünvanına bir alqış gəlsin deyir. Var olasın. Minnətdarım. Minnətdarıq sizlərə və bu alqışlardan sonra bir gözəl musiqi ilə. Bir dəqiqə, bir dəqiqə, ilan mənim, bir dəqiqə. Ona görə gəlin, yavaş-yavaş bizə yaxınlaşın. Nənə çox xahiş edir, bizə yaxınlaşın. Bir sizi də eşidək, nə arzuluyaq? Ay, maşallah, ay, maşallah. Xoşbəxtlik, bəli, yenə xoşbəxtlik. Və bu xoşbəxtliyin ardı davamı. İndi gəlsin, deyirik, bir gözəl musiqi. Eşk olsun beylərimizə, hər birinizə can sağlığı. Thank you.
Böylerimize, baba nenelerimize bir daha minnettarımızı, teşekkürümüzü bildiririk. İnsana hayatta en lazımı olan sizlere can sağlığı dilirik. Hürmetli meclis ehli, meclisimiz ise devam edir. Bəli, bugün burada iştirak eləyən her bir meclis ehlinin diqqəti yalnız bir nöqtəyə, bəy gəlmizə cəmlənib. Ama öncə deyirik ki, bəy gəlmizi Allah qorusun. Ve bu günleri bəy gəlmizin beləcə yüksək kürsündə eləşməyinə imkan yaradan, onların boya başa çatmasında əməyi, əziyyəti böyük olan valideynlərimiz, her iki tərəfdən valideynlərimizi ürəkdən salamlayırıq, alqışlayırıq, valideynlərimizə göz aydınlığı veririk, gözünüz aydın, toyumuz mübarək olsun deyirik. Əziz valideynlər, qoy her iki tərəfdən sizlərin çəkdiyiniz zəhmət heç vaxt hədər getməsin. Bu istəklə də gözəl salamlarımızı, təbriklərimizi öncə bəyimizin valideynlərin ünvanına. Bəxtiyar atamızı ürəkdən salamlayırıq, alqışlayırıq. Dostlar, əlbəttə ki, fani dünya hər birimiz üçün müvəqqəti. Amma gəlin müvəqqəti dünyanı elə yaşadaq ki, bizdən sonra gələcək nəsil bizlərin yalnız və yalnız şirin xatirələrini yada salsınlar. Bu günləri bir daha bu əziz axşamda yeganə anamızı yad edirik, yada salırıq. Ölənlərimizə rəhmət dilirik. Qalanlara, onların yaxınlarına, əzizlərinə, doğmalarına can sağlığı diləməklə bir daha sizlərə səbir diləyirik. Gözəl salamlarımızı, təbriklərimizi yenə də Sevinç xanımın ünvanına. Dünənləri Anar Şadlıq evində yüksək səviyyədə gözəl bir toy təşkil edərək, bu günləri ağ gəlin libasında Mehdiyevlər ailəsinə gəlin yola salan Adilə xanımın valideynlərin ünvanına, Əhməd atamızın, Mətanət anamızın ünvanına da yalnız arzularımızı, istəklərimizi, təbriklərimizi efir vasitəsilə çatdırırıq. Əziz valideynlər, elə toyumuz mübarək olsun deyirik və bu istəklə də gəlin Bəxtiyar atamızı ailə üzvləri ilə birlikdə bu gözəl rəqs meydanda görək və eşidək. Assalamu aleykum. Doğrudan da birinci növbədə valideyn olaraq müştəbrik yoruşuna. Mojoy insan səhiyyətdə bir şungu qurarca bu çörxosaq ki, qab arzulanmış ki, biçinə. Cəqus qoyk, saq roxarı moj qiruvu, nic qiruvu, çünki mojor məhlənu bitnal qobu, həmişə roxarı reyəgi. Cəqus qoy, bəli bu, mojor məhlənu artıq nusi boxca biçinə, nusi ki, box barqatul beygi. Cəqus qoy, deyə qabitsi bəkə, valideyn olaraq, mojot bəy gəlin olsa, emir qodab zəhmət sabatnə, mojor zəhmət adadı qonuqi. Və əlbəttə ki, deyirəm, Allah her bir valideynə gözəl ömür versin. Ömür versin ki, övlad toyunu görə yaşada və bugün sizə nəsib edib ulu Tanrı, ulu Yaradan və buna da min şükür deməliyik. Mübarəkdir bu axşam deyirik. Gözünüz aydın, toyumuz mübarək olsun. Gəlin bir valideynlərimizi ürəkdən alqışlayaq ki, onlar da gözəl. Bir enerji alsınlar. Teşekkürler. Var olasın. Ve deyirəm Bəxtiyar ata, belə alqışlardan sonra valla o kadar demək olar. Bəy gəlimizə baxaraq. Buyurun eşitirik sizi. Təbrik görüşünü. Ya Allah, bax bu oraya giy. Raka herki giy. Razı ol. Mühlən Rufil Bey giy. Rufil Halk Bey'den istirahat giy. Razı ol.
xoşbəxt vuruşuna. Oğlu, qızlı reyi. Allah səşmək çağı bu. Burca bağlı, necə qurcaqsın fəxir, zazı necə qısmatı. Çox sağ olun, təşəkkürümüzü bildirib. Bir də bir alqışlar, nə gözəl. Və bu alqışların ardı davamı. Gözəl bir musiqi. Rəqs meydanda valideynlərimiz. Alqışlayın. Thank you.
Teşekkürümüzü bildiriyor. Allah sizleri korusun deyirik. Valideynlerimize de elbette ki güzel istirahat ile sona kadar sizinle olsun deyirik. Minnettarıq. Minnettarıq sizlere. Her biri güzel akşamlarda, her biri güzel gecelerde doğrudan da valideynlerimizden sonra sevinen, ferahlenen, sevgi payını bizle bölüştürmek isteyen, hayatta birbirine dayak, destek olan, acılı, şirinli hatırelerini birbiriyle bölüştürmeyi bacaran, sirlerini birbirine açan güzel sirdaşlarımız, bacı kardeşlerimiz. Her birinizi yüreğden salamlayırıq, algışlayırıq, gözünüz aydın deyirik, toyumuz mübarek olsun. Güzel salamlarımızı, tebriklerimizi beyimizin kardeşi, Murad kardeşimizin ünvanına. Bu istek, bu arzu, bu tebrik gelimizin kardeş bacıların ünvanına. Ramazan kardeşimizi, Halide Hanım'ı bizler yüreğden salamlayırıq, algışlayırıq. Bir daha da sizlere mübarekdir bu akşam deyirik. Murad kardeşimiz başta olmakla güzel bir kollektivi reks meydanda görmek istəyirik. Murad deyir, Vats kivi anigi, kivi şanigi. Yatsahul buguna vatsastan ahrak, dir ruhut ammir, dir muğzal tanqi, abula vatsasta bir cinabrai. Vatsazgi harula, yatsazı codorhi, sahi, heldasa buguna reke, çuhi, munki vuganigi, dudarak gücün, ama pik rüyalda yugudur ebel, heydur ebel adin, ümrü yalda, dert zaziyatına gayugudur yaz. Bir daha bacı kardeşlerimizi toy günü münasibetiyle üreyden tebrik ederim. Onlara bir daha teşekkürümü bildirmekle sonda isterdik ki gelimizin de bəli, başsı burada ola. Belki de eşitmirlər. Xahiş edirik. Bir daha akşamız xeyir olsun deyirik, mübarəkdir bu akşam. Buyurun. Təbrik kuruluşuna, Rabbim Allah, xoşbəxtdir, Eygi. Şüdəbəkim Xudəyəgi, Rabbim. Bir daha teşekkürümüzü bildirir ve bir güzel musiqi ile, bəli, bacı kardeşlerimizi salamlayırıq, algışlayırıq. Buyurun.
gözünü bir çaluk dinle. Zajı dayı. We'll be right back.
Kardeşlerimize bir daha minnet almaza teşekkürümüzü bildirir. Aranızda olan güzel, samimiyet, ünsiyet bak beləcə daim devam etsin deyirik.